Uşaqlar, bugün Azərbaycan dilindən sizi ümumi sorğusal edəcəm. Başlayaq isimlən. İsim nəyə deyilir? Buyur, Əslən. İsim varlığın və əşyanın adını bildirir. Hansı suala cavab verir? Kim, nə, hara? İsmin hansı xüsusiyyətləri var? İsmin altı xüsusiyyəti var. Halandırma, xüsusi və ümumi, konkret mücərrəd, Şəxslər və kəmiyyət və mənsubiyyətə görə dəyişməsi. Yaxşı, konkret isim nədir, mücərrəd isim nədir əslən? Konkret isim gözlə görə bildiyimiz, şəklini çəkə bildiyimiz və ismin birinci xüsusiyyətidir. Mücərrəd isim? Mücərrəd isim isə görə bilmədiyimiz, çəkə bilmədiyimiz isimdir. Yaxşı, konkret isim adı nümunə deyər? Hava. Hava, başqa? Çiçək. Çiçək, bəs mücərrəd isim? Arzu. Arzu, sonra? İstək. Arzu, istək, yuxu, buna mücərrəd isim. Ümumi isim nədir, xüsusi isim nədir? Buyur, incə. Ümumi isim kiçik hərflə yazılır, xüsusi isim isə həmçə böyük hərflə. Hansı isimlər, xüsusi isimlər sayılır? Mətbuat adları, adam adları, adam əşvar adları, çay adları, göl adları, dağ adları, heyvan verilən adlar. Aferin, yetərlidir. Yaxşı, dedik ki, isim şəxsə görə dəyişir. Hansı şəxslərdə? Şəkilçilərində deyək, şəxslərdə deyək. Məhz birinci şəxsin təki mən, cəmi, biz. İkinci şəxsin təki cəmi, sən, siz. Üçüncü şəxsin təki cəmi, o, onlar. Bir isim götürək, şəxsə görə dəyişək. Mənim... Şəxsə görə dəyişmə. Mən şagirdəm. Aha. Sən, biz şagirdik. Sən şagirdsən, siz şagirdsiniz, o şagirddir, onlar şagirddir. Sifət nədir bəs? Sifət əşyanın və varlığın əlamətini və keyfiyyətini. Sifətin digər nəticələrindən fərqləndirən cəhəti nədir? İnci? Dərəcələr. Onun dərəcələrdir. Sifətin neçə dərəcəsi var? İnci? Azatma. Azatma dərəcə necə düzəlir? Azatma dərəcə çox normadan az olur. Adi dərəcədən az olur. Məsələn, necə düzəlir? Təşəkkürlə yaranır. Neçə üsulla yaranırdı? İki üsulla yaranır. Hansı üsullardır? Morfoloji. Morfoloji üsulla yaranması nədir? Yaranması şəkilçilərdir. Şəkilçilərdir. Amma sintaktik təhlil isə sözlər. Sintaktik üsulla isə sözlər vasitəsilə yaranır. Buyur, hansı şəkilçilər vasitəsilə düzəlir? Ütül, ünsov, sov. Məsələn, nə deyə bilərik həmin şəkilçilə düzələnə? Məsələn, ümtıl, sarımtıl. Sarımtıl. Yaxşı, bəs hansı sözlərlə düzəlirdi? Dedik ki, sintaktik üsulla. Təhər. Aha. Təhər. Kəm. Kəm. Az. Təhər, kəm, az və s. Yaxşı, uşaqlar.